Burası Quba Soykırım Memorial Kompleksidir. Qudyal çayının sahilində yaradılıb bura. Kütləvi məzarlığı həmin gördüyünüz yerdə aşkarlanmışdı. Sonradan o aşkarlanan sümüklər basdırıldı və yerində həmin o abidə ucaldılıb. Bu da Quba Soykırım Memorial Kompleksi. Bu da Qudyal çay. Böyük Qafqaz dağlarından süzülüb Xəzər dənizinə gedir. İndi isə biz kompleksin içərisinə daxil olacaq. Bax, bu girişdir. Çıxış isə əks tərəfdəndir. Buradan girib arxa hissəsindən çıxışdır. Burada kompleksin içərisində həmin vaxt əsrin əvvəllərində, ötən əsrin əvvəllərində 18-ci ildə mat hadisələri dövründə Quba əhalisinin yaşayış tərzi, burada yaşayan tanınmış şəxslərin fotoları yer alıb girişdə. Daha sonra isə kompleksin içərisində isə Mart soyqırımı qurbanlarından bağlı bütün detallı faktlar öz əksini tapıb. Bax belə. Bu hissədən isə elə daxil olduğumuz kimi çıxmaq üçün əks tərəfdən çıxırıq. Yəni bayaq bu girdiyimiz giriş deyil. Giriş də, çıxış da eyni formadan. Elə bir yerin altındadır. Yəni hər bir Azərbaycan vətəndaşı Qubaya gələn, əlbəttə istirahət eləməyə gələnlər mənəvi borcudur ki,
Gəlib bu memorial kompleksi tanış olsunlar, tariximizlə tanış olsunlar. Bu da çıxış. Memorial kompleksinin əks tərəfi. Uzaqdan da başı qarlı Şah dağı görünür. Qudyal çaydır. Qudyal çayın əks tərəfində mən çəkdiyim istiqamətdə də Qırmızı qəsəbə Dağ yəhudilərinin yığcam yaşadığı Qırmızı qəsəbə yerləşir. Gəlib görmək lazımdır.